o qədər gözəllik cəm olub səndə, adamı öldürür lal baxışların. Bizə də nəzər et, yad elə bari, yolunu bizlərdən sal baxışların. Yaman qeyri-adi özəl baxırsan, günəş tək tez qalxıb əzəl baxırsan, ay Allah necə də gözəl baxırsan, adamı məhz edir bal baxışların. Ürəyin prokuror, qəlbin qazamat, həbs edib şairi olmusan rahat. Gözlərin yol çəkir, hər gün, hər saat, yorubdur nədənsə yol baxışların. Yaman darıxıram, yaman sevgilim, sevməyə vermədin aman sevgilim, varmıdır görməyə güman sevgilim, salıbdır ürəyə xal baxışların. Səbr edib günləri say dağlar oğlu, səbr edib günləri say dağlar oğlu, vermisən ürəyi pay dağlar oğlu, dayanma sən Allah ay dağlar oğlu, qurban ol qadasın al baxışların, qurban ol qadasın al baxışların.